Oğlumuzun nədir? Nə bilim məşəl. Oğlum 8 il yarım can qoyub vətən yolunda. Oğlunun adı nədir? Zeynalov Ceyhun Mübariz oğlu. İşləyən müddətdə də bir dənə çəpəsi olmayıb bu uşağın. 4 gün müharibədə yaralanıbdı. Yaralandan sonra da 5 gün xəstəxanada yatıb, 5 gündən sonra qol çəkib təzən könüllü və qayıdıb döyüşə. Bərdə rayonunda məskunlaşmış Xocavənd rayon sakini Aygün Zeynalova bildirir ki, onun oğlu Ceyhun Zeynalov 44 günlük vətən savaşında iştirak edib və yaralanıb, lakin o əlilliyini ala bilmir. Şikayətçi deyir ki, oğlu süründürməçiliyə məruz qaldığı üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında intihara cəhd edib. Çarəsiz ana aidiyyatı qurumlardan onlara köməklik göstərilməsini xahiş edir. Müraciətim mənim cənab prezident İlham Əliyevə. Mehriban xanıma yalvarıram, xahiş edirəm, mənim bu iş, şu oğlumun işinə baxsınlar. Oğlumuzun nədir, nə bilim məşəl? Oğlum 8 il yarım can qoyub vətən yolunda. Oğlunun adı nədir? Zeynalov Ceyhun Mübariz oğlu. İşləyən müddətdə də bir dənə çəpəsi olmayıb bu uşağın, can qoyub da vətən yolunda bu uşaq. Axırıncı müharibədə də 44 gün müharibədə yaralanıbdı. Yaralandan sonra da 5 gün xəstəxanada yatıb, 5 gündən sonra qol çəkib təzən könüllü və qayıdıb döyüşə. 5 gün bu uşaq can qoyub da, 44 gün can qoyub bu vətən yolunda bu uşaq. Yaralanıbdır. Yaralanıbdır. Tərtər su qovşan istiqamətində. Mənim prezidentə yalvarışım odur ki, qurban olun prezidentə, canım qurban. Mənim uşağımın əlilliyinə kömək eləsinlər. Hara gedirik, kimə deyirik, mənim uşağıma kömək eləyən yoxdur. Hal-hazırda evladınız hardadır? Hal-hazırda Məştağada yatır mənim uşağım. Başından, qolundan, başından travma alıb, qolundan, qolunda qəlpəsi var. Onu nə deyib pensiyaya? Vermirlər, deyir gərək ağırlaşdın, bunun xəstəliyi ağırlaşdın, ondan sonra da bu uşağa pensiya verirsin. Bu haqda dediniz ki, oğlunuz Sosial Müdafiə Nazirinin... Sosial Müdafiə Nazirinin, mənim oğlum iyul ayının 6-sında Sosial Müdafiə Nazirinin qarşısında intihar eləyəndə polislər olmasa o intihar eləyirdi. Dəfələrlə intihar eləyib, dəfələrlə bu uşaq intihar eləyib, dəfələrlə nə bilim, xəstədir də başı yoxdur bu uşaq. Normal uşaq deyil. Əlillik də vermir. Əlillik də heç kim əlillik də vermir. Kimə deyirik, müraciət edirik, bu uşağın əlillik verir. Bax, xəstəlik, bax, kağızları, bunun hamısı. 300 gün bu uşaq dəlxanada yatırdı. Deyirlər ki, hələ ağırlaşdı bunun xəstəliyi, ondan sonra bunu əlillik verir. Əxir fərmanıdır, 4 dənə medalı var, cəsur döyüşçü. Mənim balam can qoyurdu. Xahiş edirəm, cənab prezidentə mənim uşağımın əlilliyinə köməkliyə eləsin.